Hamını salamlayıram ArchiCAD video dərsliyimdə. Bu dərslikdə sizə bir neçə alətin istifadə qaydasını və ev maketinin hazırlanmasını göstərəcəm. Proqram açıldıqda ilk öncə ölçü vahidi seçilir. Bunun üçün Options, Project Preferences, Working Units hissəyə keçirik. Açılan pəncərədə Model Unit qarşısında millimetr seçilir və OK. Daha sonra hazırlanan ev maketindən asılı olaraq hündürlük parametrləri tənzimlənir. Bir mərtəbə ev üçün kürsü hündürlüyü, mərtəbə hündürlüyü və dam hündürlüyü qeyd olunmalıdır. Bunun üçün Decision Storage Settings hissəyə keçirik. Hündürlük hissələrin adları qeyd olunur. Sonra Head to Next hissədə hündürlüklər seçilir və OK vurulur. Hündürlük hissələr üzrə keçid etmək üçün navigator panelində olan Storage hissədən istifadə edilir. Keçid etmək istədiyimiz mərtəbə üzərində 2 dəfə ardıcıl olaraq sol düymə vurulur. Hündürlük ölçüləri hazırlandıqdan sonra evin kürsü hissəsinin hazırlanmasına başlayaq. Bunun üçün əvvəlcə Toolbox panelində olan Wall aləti ilə kürsünün divarları hazırlanmalıdır. Aləti seçdikdən sonra Infobox panelindən Settings dialoq hissəyə keçirik. Açılan pəncərədə Struktur Basic seçilir. Wall Thickness hissədə divar qalınlığı seçilir. Link to Store hissədə menyudan Not Linked götürülür. Wall Height hissədə divar hündürlüyü qeyd olunur. OK. Sonra paneldən divarın çəkilmə forması seçilir. Çəkilmə istiqamət seçilir. Bütün bu parametrləri seçdikdən sonra iş sahəsində başlanğıc nöqtə göstərib istiqamət veririk. Divarın ölçüsünü yazırıq. Enter. Təkrar qayda ilə evin digər divarları da hazırlanır. Hər hansı çəkilmiş divardan göstərilmiş ölçü aralığında yeni divar çəkmək üçün klaviatura vasitəsilə yerdəyişmə oxu seçilir və plus-minus vasitəsilə istiqamət göstərib Enter vurulur. Misal üçün, aşağı hissədən 3600 aralıqda yeni divar çəkmək istəyiriksə, ilk öncə kursoru aşağı hissəyə yaxınlaşdırırıq. Yerdəyişmə oxu olaraq Y seçilir, ara məsafə yazılır 3600 və istiqamət yuxarıya olduğuna görə üstəgəl vurulur. Enter və perpendikulyar nöqtəni tapdıqdan sonra sol düymə. ArchiCAD proqramında obyekti 3 ölçülü görüntüdə baxmaq üçün klaviatura vasitəsilə F3 düyməsi vurulur. Obyektə istənilən rakursdan baxmaq üçün klaviaturada Shift və mouse notu düyməsini sıxıb saxlamaqla mouse hərəkət etdirərək obyektə istənilən rakursdan baxa bilərik. Baxdığımız obyektə əvvəlki 2 ölçülü rakursa qayıtmaq üçün klaviatura vasitəsilə F2 düyməsini vururuq. Eyni qayda ilə mərtəbə hissənin divarları hazırlanır. Bunun üçün əvvəlcə Storage hissədən birinci mərtəbəyə keçid edirik və kürsü hissənin izlərini görmək üçün Trace aləti aktiv edilir. Mərtəbə divarları hündür olduğundan Wall alətini seçib parametrlərində hündürlük dəyişdirilir. Çəkim qaydası kürsü ilə eynidir.
Arakəsmə divarlar üçün qalınlıq azaldılır. Divarların çəkilmə zamanı istiqaməti dəyişmək üçün Infobox panelindən istənilən zaman dəyişiklik edilə bilər. Evin bütün divarları çəkildikdən sonra kürsü mərtəbəyə keçib, mərtəbələr arası örtük və bayır pilləkən hazırlanır. Bunun üçün Toolbox panelində slab alətindən istifadə edilir. Aləti seçdikdən sonra Infobox panelindən Settings dialoq hissəyə keçirik. Açılan pəncərədə Struktur Basic seçilir, Reference Plane bottom götürülür, Slab Thickness hissədə qalınlıq seçilir, Slab Offset hissədə ara məsafə götürülür. OK. Və evin bayır konturu ilə mərtəbələr arası örtük hazırlanır. Eyni qayda ilə ardıcıl olaraq hündürlükləri artırmaqla bayır pilləkən hazırlanır. Ev maketi 3D görüntüdə baxmaqla düz olduğunu yoxlayaq. Kürsü hissənin divarı, mərtəbələr arası örtük, bayır pilləkən və birinci mərtəbənin divarları. Proyektə 2 ölçülü görüntüyə qayıdaq. Ardınca birinci mərtəbəyə keçib qapı və pəncərə yerləşdirilir. Bunun üçün Toolbox panelində Door və Window alətləri istifadə edilir. Çəkim qaydaları hər iki alətdə eynidir. Aləti seçdikdən sonra Infobox panelindən Settings dialoq hissəyə keçirik. Açılan pəncərədə menyudan qapı forması götürülür. Daha sonra Preview and Position hissədə, Width hissədə qapının eni göstərilir. Height hissədə qapının hündürlüyü seçilir. Seal to Store hissədə aşağı məsafə seçilir. OK. Sonra paneldən qapının çəkilmə forması götürülür və divar üzərində qapı yerləşdirilir. Misal üçün evin giriş qapısını yerləşdirək. Mərkəz növ götürülür və qapının açılma istiqaməti seçilir. Otaq qapıların ölçülərini azaldaq. Qapının ölçünü 800 edirik, hündürlük ölçü saxlanılır. OK. Aşağı hissədən 500 aralıda yuxarıda qapı yerləşdirmək üçün çəkim forması dəyişdirilir. Kursoru aşağı hissəyə yaxınlaşdırırıq. Klaviaturada Y vurulur
Ölçü yazırıq, üstə gəl, Enter və qapı yerləşdirilir. Təkrar qayda ilə bütün qapılar hazırlanır. Yerdəyişmə X oxu ilə olduqda klaviatura vasitəsilə X düyməsi vurulur, ölçü yazırıq, minus, qapının çəkilmə istiqaməti dəyişdirilir və qapı həmin nöqtədə yerləşdirilir. Təkrar ardıcıllıq ilə pəncərə qurulur. Birinci menyudan pəncərə forması seçilir. Daha sonra ölçülər göstərilir. Pəncərələr çəkildikdən sonra evin düz çəkildiyini yoxlayaq. Çəkilmiş qapılarda şüşə materialını taxta ilə əvəz etmək üçün, sonradan qapının formasını dəyişdirmək üçün qapı modelini seçirik, parametrlərindən Settings dialoq hissəyə keçirik. Door, Lift Type and Handle seçilir və menyudan qapı ölçülərini saxlamaq şərti ilə formasını dəyişdiririk. Eyni ardıcıllıq ilə içəri otaqlarda qapılar dəyişdirilir. Bir qapının ölçü parametrlərini digərini ötürmək üçün alt düyməni sıxmaqla çəkilmiş qapı qeyd olunur və Ctrl-Alt düyməsi vasitəsilə parametrlər digər qapılara ötürülür. Dam hissənin hazırlanmasına baxaq. Əvvəlcə birinci mərtəbənin üst örtüyü çəkilir və kənar tərəfə böyüdülür. Bunun üçün slab alətdən istifadə edirik. Örtüyü kənar tərəfə böyütmək üçün örtü obyekti seçilir. Köz nöqtələrdən hər hansı biri qeyd olunur. Yaranan köməkçi paneldə Offset All Edges götürülür və kənara istiqamət verib ölçü yazırıq, Enter. Sonra Storage hissədən dam mərtəbəyə keçib Roof aləti vasitəsilə dam hazırlanır. Aləti seçdikdən sonra Infobox panelindən Settings dialoq hissəyə keçirik. Açılan pəncərədə Home Story hissədə 0 seçilir
Struktur basic götürülür. Thickness ise enli seçilir. Multiplane aktive edilir. Roof edges vertikal seçilir. Multiplane geometri hissədə offset 0 seçilir. Pitch hissədə dərəcə 25 dərəcə götürülür. Elevation hissədə hündürlük 2000 seçilir. Tüm parametrləri seçdikdən sonra ok düyməsini vururuq və evin bayır konturu ilə dam hazırlanır. Yığdığımız ev maketinə üçölçülü görüntüdə baxıb düz olduğunu yoxlayaq. Ev maketinə plan görüntüdən qayıtmaq üçün F2 düyməsini vuraq. Mərtəbələr üzrə keçid etmək üçün Stories hissədən istifadə edə bilirik. Evin fasad görüntülərinə baxmaq üçün Elevation hissədən istifadə edilir. Təkrar plan görüntüyə qayıdaq.